Yasamal rayonunda yerleşen qəbristanlıqda doğmaları dəfn edən bir qrup vətəndaş qəbristanlığın arxa hissəsinin tikinti materiallarının tökülməsi ilə bağlı ATV xəbərə müraciət edib, həmin müraciəti araşdırmaq üçün əməkdaşlarımız deyilən əraziyə baş çəkib. Əraziyə həqiqətən də müxtəlif tikinti materialları və tullantıların atıldığı məlum olub. Yasamal rayon bələdiyyəsinin sədri müavini Zakir Cəfərov bildirib ki, bələdiyyə qəbristanlıq ərazisini 2019-cu ildən təhvil alıb. Tullantılar isə həmin vaxta qədər əraziyə tökülüb. Bu zibili vaxtıyla töküblər. Özü də görürsünüz, köhnə zibillərdir. Hamısı vaxtıyla tökülübdür. Amma biz torpağa özümüz yetiştiririk ki, onların o zibillərin üstünü örtək və torpaq verə gələcək tabatlaşdıraq. Bu iri daşları gördüyünüz kimi hamısı tökülən zibillərin üzərini örtüb və qalın torpaq verəcək ki, ağaçsa da kəndə yaxşı inkişaf eləsin. Yəni yaşıllı zonası salacaq.